Sonra qızlarım Bionic seriyasından keratin şampunlarımızdır. Baxın, 1 litrliyi də var, balaca yarım litrlikləri də var. Yəni çox belə bəyənilib yeni məhsul olduğuna baxmayaraqdan ümumiyyətlə vitrinlərimiz bunun seriyalarından gördüyünüz kimi boşdur. Çünki yəni getdi, qayıdışı olmadı. Bir də sonra biokeratin spreylərimiz, 15-i birində spreylərimiz, keratinli və adi saçlar üçün. İnanın ki, bax bu seriya ilə bunu mən qarışdırmışam ikisini bir yerə. Bir dəfə ondan vururam saçıma, bir dəfə bu seriyasından vururam. Saçım əməl başda uzanıb. Yəni uzanmaya da qarşı çox yaxşı bir vasitədir saç uzanmağına. Sonra bədən kremlərimizdən Vitamin Energy Off seriyasından hal-hazırda bu kampaniyadadır. Kalana bir hədiyyədir. Bu seriyası yox. Sonra skrablı duş gellərimizdir, sadə duş gellərimizdir, bədən kremləri. Hətta bunları kimsə alanda, məsəl üçün dəst şəkildə də verə bilərsiniz. Əl kremi, bədən kremi, duş geli, skrabı. Sonra belə fiqurlu maye sabunlarımız da var, özünüz bilirsiniz. Sonra belə padaşlı əl kremləri, ayaq kremləri dəst şəkildə də var.